İndi isə keçək Xosrova. Xosrov çox təbiiti şairdir. Bunu yəqin ki, heç kimin etirazı yoxdur. Çoxları onu Rəşad Dağlıya oxşatsa da, mən deyərdim ki, Orxana daha çox mən onu oxşadıram. Niyə görə? Biz ki, Orxana o vaxt ikən meyxananın Qalinvagini deyirdi. Çox sürətli düşünüb, o anda fikri izah eləyə bilirdi. Bəndi qurub deyə bilirdi izləyicilərə. Hətta yanındakından soruşurdu ki, filan söz deyilib, tərəf müqabili yox, xını deyən kimi ki, Orxan dururdu ayağa, kuplet hazır idi onda deyirdi sözünü. Bu xüsusiyyətlərinə görə nəinki Rəşadın davamçısı kimi daha çox Orxana oxşuyur. Amma Xosrovun o dalbadalları ki var, 10 dənə durub dalbadal deyir. Orada birincisi bizim ən çox xiridar olaraq meyxanaçılarda səhv tutduğumuz şey nədir? Təkrardır da, düzdür? Biz ki o təkrar göstəririk meyxanaçı. Meyxanaçının da ən çox çəkindiyi şeylərdən biri elə təkrarı az qalır meyxanaçının gözünə soxağı. Ən çox çəkindiyi şeylərdən biri budur. 10 dənə əgər dalbadal deyirsənsə, istər-istəməz bundan 4-ü təkrar olacaq. Sonra sənin yanında tərəf müqabillərin var da, onların haqqına girmiş olursan. Çünki o bəlkə bir dənə sözü yaxşı belə bişirib özü üçün ağlında tutub, sən artıq 4 dənə, 5 dənə, 10 dənə dalbadal deyəndə, istər-istəməz onun yaxşı sözünü də bəlkə aparmış olursan. Təbii ki, 10 dənə dalbadal deyəndə, istər-istəməz bu söz yığınına gedib çıxardacaq da. O TikTokdakı rəvayət deyənlər var, onun adına, bunun adına rəvayət deyib, mən nə bilim, like göndərin, ürək göndərin, şir göndərin. Onlardan heç bir fərqi qalmır da bu meyxananın. Mənasız söz yığınından fərqi qalmır. İndi mən məsələn belə danışanda yenə kommentariyada yazacaqlar ki, qardaş başa düşdüyə sən niyə coşursan? Amma burada coşmağıma səbəb var da, o yerdə qışqırmağa ixtiyar var, söhbətin intellektualin olsun. Burada coşmağıma səbəb var ki, sənət üçün yol verilən səhvləri deyəndə istər-istəməz emosional olur insan, istər-istəməz emosiyalarını da qatır onun içinə. Yəni burada sakit tərzdə bunu, mənim həm də ruh halıma uyğun deyil ki, bunu sakit tərzdə deyim. Kimdəsə əgər bu şeyləri nöqsan olaraq tutursansa, istər-istəməz biraz da emosiyalarını qatırsan da onun içinə. Bir də bunu demək istəyirəm, harda Xosrov başladı dalbadalları deməyə və bu dalbadallar kütləvi hal almağa başladı. İnsanlar təbii ki, dəstək verməyə başladılar, Xosrovdan dalbadal istədilər. Ondan əlavə də Rəşad Dağlı başda olmaqla bir çox meyxanaçı Xosrovun bu dalbadallarına təkan verdilər, paddeşka verdilər də meydanda. Elə o günləri izlədiyimiz video var deyə Rəşad Dağlı ayaq üstə alqışlayır Xosrovu. Dalbadal 2-ci, 3-cü kupletində artıq başlayır dalbadal alqışlamağa. Ruslan deyir ki, Xosrov duxun çatır burada da dalbadal dinən falan, təşviq eləyirlər də dalbadal deməyə. Ümumiyyətlə mənim düşüncəmə görə belə bir şey var da, insanlar tərəfindən nə ki biraz mənfi qarşılana bilir, olmasa o həmin məsələ sənə qarşı, sən onun tam fərqində bəlkə də olmursan. O zamana kimi ki Rəşad alqışlayırdı Xosrovun dalbadalların, amma neynədir? Bir dəfə Xosrov 2-2-yədədir də, səhv eləmirəmsə. Rəşadla deyəndə başladı dalbadal deməyə, Rəşad mədəni şəkildə qafiyanı bağladı ki, da, yəni məndən yox. Necə ki, Ruslan da o dəfə Ruslanla söhbət eləyəndə dedi ki, bütün yol boyunca danışmışam Xosrovla ki, bu nədir dalbadal deyirsən? Qulağımız kar olur, elə pərdədən qışqırırsan, qulaqlarımız kolonkanın dibində kar olur. Nədir ki, dalbadal deyirsən? Biz bəyəm deyə bilmərik. Və ona sənətin qlavarı kimi qadağa qoyub ki, deməyəcəksən, bu toya ki sənlə gedirik, dalbadal dedi söhbəti yoxdur. Səndən istəsələr də deməməlisən. Deməli Ruslan bunu eləmək iqtidarındadır da. Eləcə də Rəşad da öz vaxtında istəsə eləyə bilərdi bunu. Hal-hazırda Ruslan kimi, Ruslan səviyyəsində olan meyxanaçılar, hansı ki biraz daha yuxarı pokoleniyadır Xosrovdan, onlar da nöqsan tuta bilərlər də Xosrova ki, dinən, yaxşı 3 dənə, 4 dənə dalbadal dinən, amma mənalı dinən. Ruslan deyir ki, mən ona qadağa qoydum o toya gedəndə. O qədər deyir orada istədilər. Xosrov da qulağıma dedi ki, bəs Ruslan, olar bir dənə deyim. Deyir ki, 3 dənə deməyə ona dalbadala icazə verdim. Durdu 3 dənə dedi, uğurlu da alındı. Sonra da biri gəlib 100 manat qoyub masanın üstünə ki, davay 10 dənə dalbadal dinən Xosrov. Ruslan qayıdıb ki, yox, mən ona icazə vermirəm. Deyib, necə bəyəm icazə vermirəm? Deyir, ona mən icazə verirəm. 3 dənədisin, 4 dənədisin. Uca 3 dənə deyib, bəs eləyir. Bəyənmirsənsə pulumu götür. Deməli, bunu eləmək olur. Vaxtikən Rəşad Dağlı da bunu eləyə bilərdi. Dəstək verdiyi vaxt, onda nöqsan tutardılar. Deyərdilər ki, dinən, 3 dənə, 4 dənə dalbadal dinən. Amma söz yığını olmasın bu. Hər toyda bir dəfə, yerində, vaxtında dinən və orada başqasının sözünü də boş yerə aparmış olmayasan, təkrara yol vermiş olmayasan, bir-birinə bağlı olsun. Elə o Maçdağa toy var deyə yadımıza gələr də, biz də getmişdik, iştirak eləmişdik o toyda. Rüfət Dahi ilə Balalı dəyişirdilər. İzləyicilər də yəqin ki bilərlər. Balalı əslə qafiyə tutmuşdu, əslə söz deyirdi, mən orada müdaxilə edirdim. Mənə dedilər, otur aşağı, meyxana burada yaranıb. Meyxana burada yaranıb. Gərək məndən daha çox siz fikir verəsiniz o söhbətlərə. Temboli deyirsiniz ki, meyxana burada yaranıb. Balalı sonra toydan sonra mən orada nöqsan tutdum ki, əslə tutmusan, es girmir Balalı. Dəfələrlə dedim Balalıya. Sonra Rüfət orada qafiyəni dəyişdi. Nəsə izləyicilər onsuz da bilirlər.
başı çıxan insanlar bilirlər söhbət hansı qafiyədən gedir. Toydan sonra Balaəli gəldi mənə dedi ki, bizim ustadlarımız belə deyiblər, biz də belə deyirik. Sən nədir bəyəm? Bizim ustadlarda səhv görürsən? Bizim ustadlar səhv eliblər. Mən dedim ki, ustad nədir? Əstəğfurullah, peyğəmbər deyil, övliya deyil, günahlardan pak arınmış insan deyil ki, o da bizim kimi insandır. Sabah bir gün mən də səhv eləyə bilərəm. Qaydarsan mənə deyəsən ki, Babək filan yerdə səhv elədin ha. Mən də o səhvimi qəbul edib başa düşüb, gələn səfər o səhvi eləməməyə çalışaram. Dedim bir yerdə icazə verirlər ki, icazə deyəndə ki, yəni bir yerdə göz yumula bilər. Qafiyənin bir başını S-lə, bir başını S-lə tutasan. Söz azdır qafiyəyə. Onda belə tutarsan, o da ki, prinsipial qafiyə deyilsə. Əgər prinsipialdırsa, elə S-lə və ya S-lə tut. Söz 4 dənədir, 4 dənə söz dinən. 3 dənədir, 3 dənədir, amma təmiz dinən. Həmin toyun elə axırında getdim Xosrovun qabağına. Dedim ki, Xosrov, o dalbadallar ki, deyirsən ha, bilirsən də çox pis görünür ha qıraqdan. Xosrov dedi ki, qardaş, bilirəm, valla, yaxşı görünmür, hə? Dedim ki, valla, yaxşı görünmür. Dedim, niyə bəs dalbadal deyirsən? Bax, mənalı da desən, dərd yarıda. Elə söz yığınından başqa bir şey deyil də. Elə bir ki, cümlələri qurursan, sətirləri qurursan ard-arda, bir dənə şablon dördlüyü yaradırsan, 3-4 dənə bunu dalbadal. Niyə deyirsən də belə? Qıraqdan mən bir xiridar kimi deyirəm, mənə xoş təsir eləmir bu. Eləcə də bizim kimi düşünən neçə insanlar var da, necə ki bizə kommentariyalarda yazdılar ki, Xosrovun dalbadallarına da dəyinin, Xosrovun dalbadallarından da danışın. Dedim ki, Xosrov, niyə belə eləyirsən? Qayıtdı ki, qardaş, görürəm ki, qabağımdakı yaxşı bir dənə kuplet deyir. Bir dənə kuplet deyirəm, görürəm ki, mənim kupletim ondan üstün deyil. Söz olaraq ondan üstün demədiyimi hiss eləyirəm. Özümdə ehtiyac duyuram ikinci, üçüncüyün deməyə ki, onu qismən də olsa üstəliyim. Dedim, Addina, nə Allah səni saxlasın. Amma bayaq vurğuladığım kimi qaydasında bir-birinə bağla yaxşı olar. Ən yaxşısı olar ki, birinci bəndi ikinciyə, ikincini üçüncüyə bağlayasan. Rədifə 30 durasan sözü təkrar etməyəsən. Söz yığını kimi görünməsin. Dedi ki, valla qardaş, deyir, qabaqdan Məhərrəmlik ayı gəlir. Oturacağam bütün günü mütaliə eləyəcəyəm ki, özümü inkişaf elətdirim, görüm hələ söz bazam, söz yığınım biraz da çoxalsın. Mən elə bir kupletlə də onları üstəliyə bilib. Dedim ki, hə, halaldır sənə. Amma indi o vaxtdan bəlkə də bir il keçib də. Hələ də görürəm ki, yəni eyni tempdə Xosrov davam eləyir. Bunu deməyə məcbur oluruq ki, Xosrov da bəlkə buradan özünə nəsə götürüb, dərs çıxardar özünə, öz üzərində işləyər. Əslində biz Xosrovu dəstəkləyirik. Dalbadal deməklə xüsusi bir yetənək, istedad tələb eləyən məsələlərdir. Hər kəsin meyxanada xüsusi istedadı olmur. Bu Xosrovun xüsusi istedadıdır. Amma yaxşı olar ki, bu istedaddan daha yaxşı şəkildə istifadə eləsin. Çünki biz xiridar olaraq bunu ona yaraşdırırıq. Daha yaxşı şəkildə deməyi və ondan tələb edirik. Və bilirik ki, bu insanın qabında bu var. İstəsə deyə bilər.